Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov son bir neçə gün ərzində paytaxtdan müxtəlif qəsəbə və yaşayış masivlərindəki vəziyyətlə maraqlanıb və sakinlərlə görüşüb. Onun paytaxtın bir neçə rayonlarının ərazisində keçirdiyi görüşlərdə vətəndaşları daha çox narahat edən məsələlər, məişət tullantılarının daşınması, qanunsuz tikintilərin aparılması və s. məsələlərə toxunulub. Müraciət və təkliflər nəzarətə götürülüb. Eyni zamanda bir neçə rayonda nöqsanlar aşkarlanıb. Eldar Əzizov Qaradağ və Xəzər rayonlarının icra hakimiyyəti aparatlarında rayon icra hakimiyyəti əməkdaşları ilə keçirdiyi görüşdə ərazidəki vəziyyət xüsusilə qanunsuz tikintilərlə bağlı konkret faktlar göstərib. Cavabdeh şəxslər xəbərdarlıq edilib. Bir ay ərzində nüksanların aradan qaldırılması üçün tapşırıqlar verilib. Bakının merinin qanunsuzluqlarla bağlı konkret faktları təqdim etməsi təsdiqləyib. Qaradağ rayonunda qanunsuzluqların mövcudluğu mütəmadi olaraq mətbuatda da işıqlandırılıb. Qaradağ rayon icra hakimiyyətinin başçısı Süleyman Mikayılov isə mətbuatda və sosial mediada hər zaman tənqid olunan şəxslərdən biri olub. Hələ bu ilin mart ayında Bakı şəhər icra hakimiyyətində koronavirus infeksiyasına qarşı şəhərdə aparılan dezinfeksiya işlərinə həsr olunmuş müşavirədə Qaradağın icra başçısına xəbərdarlıq olunub. Qeyd edək ki, müşavirədə Qaradağ rayonu təmizlik sahəsində müstəqil maddi texniki bazanın mövcud olduğu iki rayondan biri olmasına baxmayaraq, dezinfeksiya işlərinin Ələt və Lökbatan qəsəbələrində qeyri qənaətbəxş icra olunduğu və qarşıya qoyulan vəzifələrin lazımi səviyyədə təşkil olunmadığı məlum olub. Buna görə də Qaradağ rayon icra hakimiyyətinin başçısı Süleyman Mikayılov ciddi tənqid olunub və ona xəbərdarlıqla töhmət elan edilib. Qeyd olunub ki, belə halların Qaradağda və ya başqa rayonlarda təkrar olunması xüsusi vəziyyət şəraitində işi təşkil etməyi bacarmamaq kimi qiymətləndiriləcək. Mikayılov isə qısa zamanda bu sahədə mövcud olan nöqsanların aradan qaldırılacağına dair söz verib. Daha sonra Mikayılov, buraxılmış nöqsanlara görə rayon icra hakimiyyəti başçısının birinci müavini Emil Abbasova və Lökbatan qəsəbə nümayəndəsi İlham Yusifova töhmət verib. Ələt qəsəbə nümayəndəsi Eldar İbrahimov isə tutduğu vəzifədən azad edilib. Bununla da Süleymanov öz bacarıqsız fəaliyyətinə görə aldığı töhmətin cavabını rayon icra hakimiyyətinin digər vəzifəli əməkdaşlarından çıxıb. Amma görünən odur ki, Mikayılov verdiyi sözü layiqincə tuta bilməyib. Hələ bu ilin mayın 10-da Eldar Əzizov jurnalistlərə açıqlamasında Qaradağ rayon icra hakimiyyətinin öz fəaliyyətində dönüş yaratmağa çalışdığını müşahidə etdiyini bildirib. O, cəzalanmamaq üçün daha yaxşı işləməyə vacibliyini vurğulayıb. Mikayılovun töhmətdən nəticə çıxaracağına ümid etdiyini qeyd edib. Məntiqi nəticə ilə belə qənaətə gəlmək olur ki, Mikayılov idarəçiliyi bacarmır, çünki martın 24-də Bakı şəhər icra hakimiyyəti başçısı keçirdiyi müşavirədə belə halların təkrar olunacağı halda bacarıqsızlıq kimi qiymətləndiriləcəyini bildirmişdi.